kızları var, gurur duyur. Azərbaycanlı iş adamı, biznesmen Mübariz Məsimova, Azərbaycanlı xanım, kişi qeyrətli qadın bəstəkar Semiz Tofiq qızı tərəfindən Arzular adlı kompozisiyası hədiyə olundu. Türkiye'de büyük iş alanı Azerbaycan ekibi Mübariz Məsimova Hazretleri'niz diskin teklifatlı şahsen teklifatlı getirdik. Biz istedik ki ünlü televizyasyonu da bu görüş hakkında geniş bir şekilde mevcutsunuz. Anlaşılırlar, salamlayalım. Çok sağ olun. Ben bu kadar ki Türkiye istedim. Mübariz Məsimova Talhalı şirketini istedim. Mübariz Məsimova var. Kompozisyonla Türkiye sesinde düştüm. Mübariz Bey, Halal, Şehitler, Melek Başları çok güzel, çok sevimli karşıladılar. Ben oradan onları salamlayarak herkesi Mübariz Bey'e başlamakla ve bu kompozisyonla da nasıl Mübariz Bey'e bu kompozisyonun da kıymetli olması intikamı da karşılıklı. İntikamla da çok desteği oldu bu kompozisyonun. Siz de buradan Ümit Yüzyasa bahsettiğiniz yani Mübariz Məsimova'yı tamamlıyorum. Ve biz gurur duyduk ki Azerbaycan'ın ve Mübariz Məsimova'yı bu arada seyircimizde teşekkür ederim ki Mehmet'in bir oğullarını Mehmet için, devlet için devletle hizmet edenleri bilmiyorsunuz ve öz beslenmeyi kanalda saklamışsınız. Aslında doğrudan da Mübariz Bey bu yani, bu kompozisyon mesela için yani bu, benim, bu insanlara kompozisyon başlığa göstermene mümkün değil. Hakikaten de Mübariz Bey Azerbaycan'ın hem sevimlisidir, hem vətənini sevən bir insan, halkını sevən bir insan. En esas da Mübariz Bey'in gəmilərində bizim Azerbaycan bayrağını, Türkiye bayrağımız dalgalanır. Ve ben bunu her yerde deyilmişim ki, Azerbaycan bayrağını okyanlarda, denizlerde, limanlarda dalgalandıram. Vətənimin igid mərd oğlu Mübariz Bey. Sözü alkışa ve sözü bir fəxrə, gurur verici bir fəxrə düşürdük ki, Mübariz Bey'in gəmilərində bizim ölmətlərimizin adlarına en esas Mübariz Bey'in gəmilərində bizim milli qəhrəmanlarımızın, həm Azərbaycanın, həm Türkiyənin milli qəhrəmanlarının adı gəmilərində milli qəhrəmanlarımızın adı daşınır. Həmçinin tarixi sənətçilərimizin, həmçinin belə deyək də Karibik sənətkarlarımıza, şölkələrin bərova, sonra bir gəmisi də bizim ulu öndərimiz Heydər Əliyevin adına, sonra Zərbə xanım Əliyeva biz daşıyırıq. Qarabağ və milli qəhrəmanlarımızın adı daşınır. Orada ən əsası mənim nə çox hoşuma gəldi, bir məqam var idi ki, onu da mən internet səhifəsində izlədim. Mübariz, bizim milli qəhrəmanımız, Mübariz İbrahimovun adı, onun gəmisində bizim milli qəhrəmanımız Mübariz İbrahimovun adı daşıdı və mənə həqiqətən də həm qürurlandım, həm də çox kövrəldim. Yəni, doğrudan da bu insana hal aldı. O bizim, demək necə olan, milli qəhrəmanlarımızı yaşadı. Nə qədər olmasa da artıq bu tarixə düşdü. Mübariz Bey, bizim bütün xalqımız sevir, onunla qürur duyur və mən də bir bəstəkar xanım kimi o insanla həqiqətən də, mən bunu hər yerdə deyirəmişəm, o vətənimin igid mərd oğlu və igid mərd oğlu Mübariz Bey'in mən o insanla həqiqətən qürurlanıram. Mübariz Bey həmçinin bir neçə şəhid ailələrin uşaqlarında, təhsil olmasında da böyük dəstək olunur. Bir neçə insanların sağlamlığında da onun həqiqətən çox büyük dəstək. Bəli, Mübariz Məsimov Azərbaycanın, Azərbaycan xalqının
gurur duyduğu bir oğuldur. Ne kadar ki Azerbaycan var, Azerbaycan'ın mübariz kimi oğlu olacak. Ve aynı zamanda da kişi gerekli Sevinç Tofik kızı kimi destekler olacak. Sevinç Hanım, teşekkür ederiz size. Bugün bu hoş tasarlarınızı bizimle bölüştüğünüze göre. Ferda Nizami kızı, Rauf Bahirov, Ümit Televizyası için.